Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi işğaldan azad olunan ərazilərimizə köçürülən sakinlərin məşğulluğuna dəstək tədbirlərini davam etdirir. Laçın şəhərinə, Laçının Zabux kəndinə və Zəngilan rayonunun Ağalı kəndində köçürülən sakinlərdən daha bir qrup şəxsə agentlik tərəfindən özünə məşğulluq proqramı çərçivəsində avadanlıqlar təqdim olunub. Laçın rayonunda avadanlıqların təqdim edilməsi tədbirində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev və Laçın rayonunda Azərbaycan Prezidenti xüsusi nümayəndəsi Məsim Məmmədov da iştirak ediblər. Bu proqram çərçivəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 16 minə çox işsiz və iş axtaran şəxsin aktiv məşğulluğu təmin olunur. Bu proqram vasitəsilə biz işsiz şəxslərin deməli təlimlərini təşkil edirik. Bu öz biznesini başla və inkişaf etdir təlimləridir. Bundan sonra biznes planını uğurla müdafiə etmiş deməli proqram iştirakçılarımız dövlət hesabına aktivlərlə təmin olunur. 10 aydır burada yaşayırıq. Elə gələn kimi müraciət eləmiş məşğulluğa, məşğulluq agentliyinə, onun məmulatları üzrə. Yəni istəyirəm bu üzrə irəli gedim. Planlarım var yəni.